Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev Alpan İnzibati Ərazi Dairəsində vətəndaşların səyyar qəbulunu keçirib. Uzun vaxtdır görüşmürük. Bizim Alpan kəndimiz, kəndlərimizin içərisində fəxr olunası bir kənddir. Yəni Alpan, Kürküm və Uzunmeşə bu kənddən ən çox döyüşən kənddir. Bugünkü gün üçün bizim indiyə qədər Alpan kəndindən 19 şəhidimiz oldu. Yəni birinci və ikinci Qarabağ müharibəsində bizim rayonumuzun ən belə mübariz ruhlu kəndlərindən biridir, yəni Alpan kəndi. Qəbulda Dövlət Təhlükəsizlik Xidmətinin Quba rayon şöbəsinin rəisi, Quba rayon polis şöbəsinin rəis müavini, Quba rayon icra hakimiyyətinin ictimai şurasının sədri, rayonun bütün idarə müəssisə və təşkilatlarının rəhbərləri də iştirak ediblər. Köşk kəndi birləşdirən kənd ki var, bu asfaltlı bir yolu ki var. Həqiqətən bu kəndimizin və kəndimizə gələn qonaqlarımız üçün həm qeydiyalara layiq, həm də qeydiyalarımızın. Cənab bu kəndi demək olar ki, istatdan sonra bələdiyyə tərəfindən vətəndaşlara verilmiş torpaq sahələrinə çıxarışın alınması müşkül məsələyə çevrilmiş. Biz bununla nə qədər məşğul olmuşuq sizin problemlə? Elə bilirlə bu həll olub qutarıq. Niyə həll olmuyor belə? Nəyə görə? Niyə həll olmaz? Bu ki layihə üstü gəlməyib. Onlar gəlib burada olurlar, elzəm də olurlar, çəkilmək. Haradasa bu günlər telefon əlavəsi qalmışım bunlarla. Yaxın günlər gəlməlidir, o sizin demək təkliflərlə əlavə olunmaqdır. Səyyar qəbul zamanı vətəndaşlar tərəfindən qaldırılan məsələlərin həlli məqsədi ilə rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev tərəfindən adiyyatı şəxslərə lazımi tapşırıqlar verib. Şuabə Mikayıl qızı Vilayət Əkbər, Akif Şıxkərimli, Elçin Əsəd, Yenilik gündəlik bilgi paylaşımı üçün.